Benim kızım yiyesiz değil ha. Tüm bunları kulağınızda sırgı eliyin asun. Kızımı sıkma boğmaya salmıştı. Senden bir şey soracağım ama... Kes sesini! Kesmeyeceğim. Neyini kesem bana? Zehrime ölmeyeceğim sana. İndi biri bir şey ilerledi. Bir şey yok, namussuzluk! Sen benim üstüme niye böyle gelirsen? Senin dediği düz imiş. Baş sponsor Sopsan Travertino. Ata Ocağı 27 Fevral saat 21:55'te Xəzərdə. Biz artıq 12 gündür də evliyik. Da. Məndən əvvəl həyatında kimsə olub? Xoş qədəmin verişinə bir rus qızı çıxmışdı. Deyir, mən Bəxtiyarı axtarıram. Nadia. Camaatın 1 milyon kişisi gəzir bu səhətdə. Heç kimisi biri çıxmadı bir mən. İstəmirdin, o setdəki qızlar mənim bazımdır. Aya, o Bəxtiyar haranın xiyarıdır ki? 9 qardaşın bir bacısını vurub xəstəxanalıq edib. Nədir siz 9 qardaşsınız? Kantovka, nə vaxta kimi mən bura gəlib gedəcəm, hə? Bugün mənim arvazımın 9-cu qardaşı türmədən çıxır. Ama hələ qulaq kəsən aynını yaxşı tanımıram. Neyinirsən sən? Vəziyyət Rusçadır. Vəziyyət Rusça. 7 martdan kinoteatrlarda.